Xey dəyərli izləyicilərim, bugün sizə Vişnovkada Albalıq deyilən yerdə ümumi iki sot torpağın içində yerləşən üç otaqlı bu mənzili sizə təqdim edirəm. Əzlərim bura bir böyük qonaq otağıdır. Qonaq otağından oranın həyəti də çıxış var. Burada yenə böyük bir otaq var. Bu otağına düzdür, lamşqası yanıb, amma bax, bu da belə bir otaqdır. Burada da bir dənə xırda belə qladovka kimi belə bir otaq var. Yəni ümumi düz otaq, o qladovkanı saymıram. Burada evimizin mətbəxi, əzlərim, qiyməti çox gözəl qiymətdir. 35 min manatdır. Kim alsa Allah xeyrini versin. İndi buyurun evin həyətini tanış olun.